Bu sahada 125 seçki dairesi üzere mövcud olan 6537 seçki məntəqəsinin 6102'sinden, yani 93'ten %35%'inden neticeler Merkezi Seçki Komissiyasına daxil olmuştur. Daxil olan bu protokollar üzere etibarla hesab edilmiş seslerin sayı 4.651.473'ə bərabərdir ve bu etibarlı sesler namizətlər arasında aşağıdakı kimi bölünmüşdür. Lider namizət olan Əliyev İlham Heydəroğlu bu səslərin 4.281.625'i, yəni 92.5%-ni toplamışdı. Əliyev Fuad Asoğlu 24.799, yəni 0.53%. Həsən Quliyev Qüdrət Müzəffəroğlu 81.799, yani 1.76%. Mustafayev Elşad Nəbioğlu 31.033, yani 0.67%. Mustafa Fazil Qəzənfəroğlu 92.980, yani 2%. Nurullayev Razi Qulaməlioğlu 37.386, yani 0.80%. Oruc Zahid Məhərrəmoğlu 101.851, yani 2.19% ses toplamışlar.